söz, vicdan, din və ifadə özgürlüyü. Bu azadlıqların haqqında biz çox eşidirik, onların müzakirəsi hələ də gedir və onların doğulduğu yer, o ifadələrin, o anlayışların vətəni deməz Amerikadır. Konstitusiyalarına etdikləri birinci dəyişiklik də bundan ibarətdir. Deməli, 1997-ci ildə ilk dəfə olaraq jurnalistika muzeyi açılıb Vaşinqtonda. Bu gördüyünüz binaya isə 450 milyon dollar pul xərcləyərək 2008-ci ildə açıblar. Hər kəs girə bilər. Bir azərbaycanlı olaraq bizi buraya çəkən başqa bir səbəb daha var içəridə. Məntiqi ayrı-ayrı tarixi hadisələrə şahidlik etmiş jurnalistlərin fotolarına, kameralarına həkk olunmuş tarixi anları sərgiləyən əsərlərdən ibarətdir ki, bunların içərisində 20-ci əsrin ən önəmli hadisələrindən birisi Sovet ərası dağılması ilə bərabər Berlinə 1961-ci ildə tikilmiş məşhur Berlin divarının sökülməsi hadisəsi daxildir. Müzeyumun ən maraqlı bölümlərindən birisi FBI-ya aid olan hissəsindədir. Bəlkə də ən yeni tarixin gedişatına təsir eləmiş çox önəmli terror hadisələrini və terrorçuların, eləcə də şpionların və s. onlara aid olan əşyaları, onlar haqqında çıxan yazılar və tutulduqları anda onların və ya məhkəmə sırasında çəkilən rəsimləri, fotoları sərgilənir. Jurnalistika muzeyinin 6-cı mərtəbəsində bugünün qəzetlərinin ön səhifələrinin sərgiləndiyi bir stand var. Bu gördüyünüz stand. bir çox dildə orada türkçə qəzet belə gördük. Təbii ki, yəni bizim mətbuatın hər hansı birinin ön səhifəsindən burada heç bir şey yoxdur. Amma bu standın üstündə yazılan yazı çox mənalıdır. Xüsusilə də Azərbaycan və onun kimi ölkələrdən ötürü. Deməli, yazıda deyilir ki, əgər bir ölkəyə gedir və onların qəzetlərində ancaq yaxşı xəbərlər görürsünüzsə, bu o deməkdir ki, həmin ölkədə yaxşı adamların hamısı həbsdədir. Və Newsroom-un 3-cü mərtəbəsi, Journalist Memorial deyə bir köşə var burada. Bu köşəni izah eləyən lövhədə jurnalistikanın təhlükəli peşələr sırasında olduğunu söyləyirlər. Və bu köşədə xəbər almaq adına, xüsusilə də müharibə yerlərindən xəbər hazırlayarkən öz həyatlarını təhlükəyə atmış və məhrum olmuş bütün jurnalistlərin siyahısı var. Bizə də tanışdır bu mövzu Azərbaycan müstəqilliyini qazandıqdan sonra başlamış olan Qarabağ müharibəsində də itirdiyimiz jurnalistlərin adlarına burada rast gələ bilirik. 1991-ci il vertolyot qəzasında 20 noyabr tarixində dünyasını dəyişmiş Ali Mustafayev, Fəxrəddin Şahbazov və də Azərbaycan gerçəklərini, Qarabağ gerçəklərini və Qarabağdan ən doğru xəbərləri insanların duymağa alışdığı Çingiz Mustafayevə aid olan şəkillər, isim və də kompüterlərdəki qısa məlumatlar da olduğu kimi durur.